Dostlar, xatırladıram ki, ürəyin işemik xəstəliklərindən danışırıq. Həmçinin stenokardiya mövzusunda Elnarə xanım mühazirəni elədi. Biz mövzunu davam etdiririk. Amma xatırladıram ki, baş sponsorumuz olan Herboflora şirkəti elə ürəklə bağlı bir çox yığımlar və hazır çaylar şəklində, məsələn, Tiakar çayı şəklində bayaq Elnur doktor da qeyd elədi. Bundan başqa Herboflora şirkətinin ayrı-ayrı yığımları da var. Məsələn, tutaq ki, ürək xəstəliklərində istifadə olan dam otu, pişik otu və s. ayrı-ayrı qutularda, demək, bütün apteklərdə satılır. Bundan başqa bilirsiniz ki, yemişan bitkisi də əvəz olunmaz, ürək xəstəliklərində əvəz olunmaz bir bitkidir ki, yemişan bitkisi də həm üyüdülmüş halda, həm gilələri şəklində demək olar ki, apteklərdə satılır. Odur ki, apteklərdən bitki tərkibli müalicə vasitələrini alarkən Herboflora şirkətini soruşun. Sonra deməyəsiniz ki, səhv elədik, biz demədik. Bizdən deməkdir, sizdənsə almaq. Telefonumuzu xatırladıram ki, 492-80-54 və 69-74 SMS ünvanımız açıqdır. Buyurun, zəng eləyin. O ki, qaldı kimsə zəng düşə bilmirsə, şübhəsiz ki, zəng eləyənlər çoxdur. Mütləq SMS-lər vasitəsilə suallarınızı ünvanlayın. Alo. Alo, salam, doktor. Əleyküm əssalam. Qonaqlarımızı da salamlayıram. Çox sağ olun, biz də sizi salamlayıram. Doktor, mən ürəyimdə çox narazçılıq var. Birdən elə oluram ki, gecə yatanda elə bir ki, zəlzələ olur, kravat sürtələnir. Bu formada mənim sürtəliyir ürəyim. Həkimə getmişəm, kardiograma elətdirmişəm, deyir, ürəyə və qan çatmır. Üçdə bir hissəsinə qan çatır. İndi ona qarşı iki kurs müalicə götürmüşəm, amma yenə xeyri yoxdur. Bu üç gündür. Neçə yaşınız var, xanım? Bəli. Neçə yaşınız var? Mənim 50 yaşım istəcək. 50 yaşınız var və işləmirsiniz? İşləyirəm. Evdar qadınsınız, işləyirsiniz. Xeyr, işləyirəm. Soruşmaq bir az istəyirəm ki, siz nə işləyirsiniz, harada işləyirsiniz? Mən bu yerə qədər dərzi işləmişəm. Yox, yox, mən sadəcə olaraq bilmək istəyirəm, yəni sənətiniz nədir? Bu sənətin birbaşa dəxli var, biraz həkim bundan qabaq elə dedi. Yəni, hər bir işin bizim həyat fəaliyyətimizə və xəstəliklərimizə dəxli var ona görə. Həkimlərdən xaric edirəm. Suallarınız var? Yaşı 50 yaşdır xanımın. Şəkərli diabet var mı? Şəkərli diabet var xanım. Yox, yoxlatmamışam, amma elə bir narahatçılığım olmayıb mən. Oldu. Aydındır sual sizə. Aydındır. Oldu xanım, təşəkkür edirəm. Biz indi sizə bu barədə məlumat verəcəyik. Əslində qalanda belə bir şey var, ani ölümlər deyirlər ona, ani ölümlər. Yəni, bir də görürsən ki, diyandığın yerdə ələ bil ki, adamı ildirim vurmuş kimi olur və yatdığın yerdə bir görürsən ki, kravatdan bir silkələnmə baş verir. Bu, əslində qalanda bir çox kardiyologların dediyinə görə çox ani, yəni bir göz qırpımında ürəyimin elə bil dayanması kimi bir şeydir. Belə deyirlər. Buyurun, İlnara xanım. İlk növbədə belə bir fikir yaradır ki, yəqin ki, çox güman ki, bu xanımda gecə hər hansı bir aritmiya baş verir. Mən belə düşünürəm ki, ya tez-tez ekstra istəliyalar, yəni mədəciyin vaxtından kənar, yəni növbədən kənar yığılması. Çox zaman onun xəstələr subyektiv olaraq bir qısa bir pauza, dayanma və sonra güclü bir vurğu kimi hiss eləyirlər. Çox güman ki, aritmiyadır. Amma bunu... Bəzən deyirlər, üzr istəyirəm, həqiqə deyirlər ki, diksindim. Yuxuda diksindim. Bax, bu şəkildə bu baş verir və həqiqətən də uzanmış adam hiss eləyir ki, birdən kravatda silkələndi. Elə bil ki, onu tərpətdilər. Bəzən təkəlçiklə qalxanda olur o həmin vaxtda. Bunun üçün siz müayinə aparmaq təkcə ola bilsin ki, xanım elektrokardiografik müayinə, exokardiografik müayinə eləyib, yəni həmin dəyişiklik olmayan anda bunu çəkilən elektrokardiograma heç bir məlumat verməyir. Yəni ideal norma daxilində ola bilər. Bunun üçün sutqalıq, 3 sutqalıq, 7 sutqalıq holter monitorları var. Lakin Bakıda hələ ki, 1 sutqalıq holter monitorudur. Yəni sutqa ərzində bu xəstəyə bağlanılır. Balaca bir elektrokardiograf aparatı şəklində elektrodları bağlanılır və xəstə gündəlik həyat tərzini bu aparatla birgə keçirir. Orada isə hazır hər şey yazılır. Orada artıq növbəti gün bu aparat xəstədən götürülür və kompüter vasitəsilə baxılır. Orada sutqa ərzində elektrokardiograma çəkilmiş olur xəstəyə. Bu daha yaxşı, daha ətraflı məlumat verir. Yəni, yalnız axıra qədər müayinələri tam eləmək lazımdır ki, dəqiq bir nəticəyə gəlmək üçün. Bunu elə buna qayıtmaq istəyirəm. Bəzən
Bu xəstələrimizin də günahı deyil, bəzən bu həkimlərimizin də günahıdır. Məsələn, həkimə müraciət edirsən ki, bu, həkim öz işini bitmiş sayır, yəni bir tutaq ki, kardioqrama çıxartmaqla bitmiş sayır və bəzən xəstəyə deyir ki, heç bir şey yoxdur, gel arxeyin ol. Və xəstə də gedib arxeyinçiliklə oturur, nəticə itibarilə bir qədər sonra daha ağır fəsadlarla hiss edir və o zaman düşünür ki, yəqin həkim heç nə bilmirdi. Əslində qalanda isə o həkimin sadəcə olaraq laqeydliyindən yaranır. Ona görə də mən həmişə deyirəm ki, həkimlə xəstə dost olmalıdırlar, bir yoldaş olmalıdırlar. Elə bil ki, bir test üsulu aparılmalıdır. Xəstəni bir saatlik söhbət eləməklə ya 15 dəqiqəli söhbət eləməklə o dəqiqə müayinə eləmək olmaz ki, hə, səndə bu xəstəlikdir, get, filan şey oldu. Bir şey də əlavə edeyim ki, hətta klasik stenokardiya tutması olan xəstələr, yəni stenokardiya xəstələri tutmadan kənar dövrdə çox normal bir elektrokardioqramma ola bilər. Yəni o kardioqrammaya əsasən demək mümkün deyil ki, bu xəstədə stenokardiya var. Sadəcə bunu həkim xəstəni məlumatlandırmalıdır. Çünki xəstələr çox zaman bilməməzliklərindən, yəni hətta çox olub məndən soruşurlar ki, onlar doktor ya kardioqrammanı eləyək, ya exokardiografiyanı eləyək. Halbuki exokardiografiya göstərdiyim kimi ürəyin üzvü quruluşu haqqında məlumat verir. Yəni, ürəyin divarlarıdır, qapaqlarıdır, qapaq çatışmazlıqlarıdır, divarlarda qalınlaşma var mı, yox mu, boşluqlar genəlmi, yoxsa norma daxilində. Elektrokardioqramma isə ürəyin funksional göstəricisini əks etdirir. Yəni, ritmi, tezliyi, keçiriciliyi və s. Təşəkkür edirəm. Ürfan xanım, belə hallarda bu xanıma nəsləyət görürük və... Bunu demək istəyirəm ki, yəni ki, yəqin ki, onun getdiyi həkim onu inandırmayıb ki, sən sağala bilərsən. Yəni ki, dərman yazanda da elə inamla demək lazım ki, xəstə məsələn 90% inansın ki, bu xəstəlikdən qutaracaq. Qaldı ki, o həkim müalicəsini mütləq yenə davam elətdirsin. Onunla bərabər də mən ona bitki qarışıq deyəcəm. Bu həm buna, həm də başqa, yəni ki, ürək çatmamazlığı ilə əlaqədar olan, yəni ki, heç bir ziyan verməyən bitki qarışığıdır. Yəni, bu nədən ibarətdir? Valerian kökü, 100 qram məsəl üçün. Tökülür bespirnitsa, beriozovilis, yəni toz ağacının yarpaqları. Solmaz çiçəyi və toz ağacı. Solmaz çiçəyi, bəli, 100 qram. Sonra ora əlavə edir dam otu, məsəl üçün 100 qram. Oğul otu, 100 qram. Bura əlavə olunur. Krasna klevir, qırmızı başı yonca. Məsəl üçün, bir 150 qram əlavə eləyə bilər. Yemişanın meyvəsi bir 200 qram əlavə eləsin. Ardıcın meyvəsini bir 100 qram əlavə eləsin. Və burada sonra da bura əlavə eləmək olar. Deməli, elə paddarojnik də əlavə eləmək, kalendula da əlavə eləmək olar ki, onlar da biraz təmizləmə yol eləyəcəklər. Məsəl üçün, 50 qram ondan, 50 qram ondan. Belə bir qarışıqdan, 4 xərək qarışığı məsəl üçün, yarım litr suda dəmləsin axşamdan, 3 dəfə içsin, 2 dəfə gün ərzində 150-150 yeməkdən 40 dəqiqə qalır, axırıncısını isə yatmazdan qabaq. Yaxşı olar ki, bu qarışığı balla içsin, bir də o dediyim qarışıqları, bir də onunla bərabər, yəni ki, orada xolesterin balansı düzgün olsun deyə, sadə bir reseptdə göy soğan, göy sarımsaq. O da olmasa, elə baş soğan, baş sarımsaq, hərəsindən 250 qram götürülür, ət maşından keçirilir, üstünə əlavə olunur, 500 qram zeytun yağı, yaxud da ki, qardığal yağı. O bir gün qalandan sonra, gündə 3 dəfə yediyini yeməyə çay qaşığı ilə tökə bilərsən, biraz get-gedə də xörək qaşığı ilə də bundan istifadə eləmək olar. Onun üstünə əlavə eləyəndən sonra o şey süzülmür ki, orada 250 qram? Yox, yox, elə qalır, orada dəmlənə-dəmlənə qalır, üstündən götürürsən, istifadə eləyirsən. Elə xolesterin təmizlənməsindən də yenə başqa bir kvas deyə bilərəm. Ər güdədən götürsünlər 100 qram, 3 litrlik balona töksünlər, bir də yuqqa bitkisindən 100 qram xırdalanmışı, onun da botanika bağında var. Deyilənə görə ondan əldə eləsinlər və bu doğrasınlar, buna da töksünlər bir stəkan peso, bir xörək qaşığı, smetan, xama. Bu da qalır yenə soyuducuda yox, otaq qaranlıqda bir iki həftə, iki həftən sonra süzsünlər bunu, qoysunlar soyuducuya, gündə 3 dəfə 50 qram içsinlər. Bu bütün xolesterindən təmizləməyə kömək eləyir. Təşəkkür edirəm, çox sağ olun. Elnur doktor, buyuruz. Həm yaş faktorunu nəzərə alsaq, bəlkə də tam diagnoza əsasən nəsə etmək mümkündür, amma ki, klimakterik sindrom zamanında belə bir şeylər yarana bilər. Yəni, bu diagnoz qoyulduqdan sonra bunun haqqında nəsə demək olar. Amma adətən postmenopauzal qadınlarda bu tipli narahatçılıqlar yaranır. Bunlar ümumiyyətlə həmin dövrlərində və belə gecələr daha çox narahat edilən ürək ağrıları zamanı,
həmin o dediyi tərzdəki o dəhşətli dərəcədə ağrılar zamanı o ağrı demək olmaz. Əslində, yəni birdən-birə yaranan gərginlik nəticəsində yaranan bir problemdir. Bu zaman yəni gün ərzində yaxşı olar ki, yəni özlərində qeyd eləsinlər. Gün ərzində 3 dəfə Herbaflora şirkətində istehsal olunan nevronat şərbətindən, siropundan istifadə eləsin. Hər dəfə yeməkdən əvvəl 1-2 xörək qaşığı daxilə qəbul edə bilər. Və yenə də qeyd etdiyimiz kimi, əgər təzyiqi normal şəraitdədirsə və belə bir hallar mövcuddursa, teakart çayından gündə 2-3 dəfə daxilə qəbul etməlidir. Və bununla yanaşı olaraq, ümumiyyətlə, gündəlik yuxu rejimini seçməlidir. Yəni, hər gün əgər 11-də yatırsa, bunu hər gün yəni, sistemləşdirməlidir, yəni ciddi rejim əməl etməlidir. Və yəni, oyanıqlığı da həmçinin buna uyğun etməlidir ki, tutaq ki, hər gün səhər-səhər 7-də durursa, bunu elə normal şəkildə də saxlamalıdır. Və gün ərzində yaranan gərginlik, psixi pozğunluqlar, əlavə qıcıqlar, stres kimi faktorları axşama qədər, yəni hansı bir fiziki hərəkətlərlə, özünə məxsus yəni hobbilərinlə mi, sonra idman hərəkətlərinə, o demək deyil idmanla məşğul olmaq, hansısa bir fizioterapevtik məşqlər, gimnastika bəli, bəs edir ki, gün axşamına qədər artıq yəni necə deyim, orqanizmi yuxu fazasına hazırlamaq lazımdır. Orqanizmi rahatlıq fazasına hazırlamaq lazımdır ki, həm sinir sistemi, həm də hormonal sistem artıq bu cür aktivliklər yaratsın.